Bərdə rayon mərkəzi xəstəxanasında həkimin rüşvət alması görüntüləri yayılıb. Yayılan görüntülərdə xəstənin həkimin cibinə pul qoyması, həkimin isə pulu götürməsi əks olunub. Məsələ ilə bağlı Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Pərviz Əbubəkirovla və Bərdə rayon mərkəzi xəstəxanasının baş həkimi Rəna Mustafayeva ilə əlaqə saxlanmağa çalışsa da, zənglər cavabsız qalıb. Qarşı tərəfin də mövqeyini dərc etməyə hazırıq.